İlk nömrəli sualımız bir ifadədir. Bu ifadənin qiymətini istəyir. İfadə kəsr halındadır. Məxrəcdə 378 qeyd olunub. Sürətdə isə müxtəsər vurma düsturuna əsaslanan bir ifadə var. A kvadratı çıx B kvadratı müxtəsər vurma düsturuna əsaslanır da bu. Yəni ki, 828-nin kvadratı çıx 72-nin kvadratı. Müxtəsər vurma düsturuna əsasən biz bunu cəm və fərqin hasili kimi göstərə bilərik. Yəni bir dəfə çıxarıq, bir dəfə toplayarıq, bir-birinə vurarıq. Çıxanda bunları demək 828 çıx 72 756 edir. Toplayanda da demək 900 edir. İndi hesablasaq, baxaq demək. Baxın, bununla bu ixtisar olunanda 2 edir. Vursaq 900-də cavabı 1800 olaraq tapırıq. Doğru cavab C variantı. 62 nömrəli sual. Silsilə ilə əlaqədar olan sualdır. Deyir, AN ədədi silsiləsində A13 58-dir, A28 28-dir. Silsilə fərqini tapın. Gəlin baxaq. A13-ü verib bizə 58. Digər tərəfdən A28-i verib bizə, yazaq burada. A28 bərabərdir. Bunu da 28 verib silsilə fərqini soruşur. Silsilə fərqi D-dir də, D-ni soruşur. Necə taparıq? Baxın, biz birinci bu ifadələri aça bilərik. Məsələn, A13-ü A1 üzərinə gəl 12D və yaxud A28-i A1 üzərinə gəl 27D kimi göstərə bilərəm də. Bu üsulla yanaşa bilərik. Dolayı yolla, yəni biraz uzun gedib cavaba yetişərik. Amma daha qısa bir üsul var. Bir qızıl incəlik var ki, bunu sizinlə bölüşüm. Bu qızıl incəlik nədən ibarətdir? Baxın, ümumiyyətlə ədədi silsilədə, məsələn, mən A4-ü tutalım A1 üzərinə gəl 3D kimi göstərirəm. Düstura əsasən. Buradakı qızıl incəlik nədən ibarətdir? Burada həmişə 1, burada həmişə 3 olmalıdır deyə bir şey yoxdur. Bəli, normal ana düstura əsasən belədir. Amma mən mənə olan sərfiyyata görə bunu dəyişdirə bilərəm. Bir şərti qorumaq lazımdır. O şərt nədir? Buradakı indeks ilə buradakı əmsalın cəmi buradakı indeksi verməlidir. Ona uyğun mən A2 üzərinə gəl 2D kimi yazdım. İstəsəm A3 üzərinə gəl 1D kimi də yaza bilərəm. Bu qızıl incəlikdir. Eyni şeyi burada tətbiq eləyəcəm. A28-i A13 ilə əlaqəli şəkildə göstərəcəm. A13 üzərinə gəl demək burada olacaq 15D. Birbaşa qiymətləri gətirib yerinə qoyub D-ni tapacam. Bu 28 verilmişdi. Bu 58 idi. Burada da 15D oldu. Buradan 15D bərabərdir demək olur. Mənfi 30'a D də bərabərdir. Mənfi 2 tapılır. Bitti. Doğru cavab mənfi 2. Qeyd olunub burada B variantında. Digər suala baxaq. 63 nömrəli sual. Trigonometriya ilə əlaqədar olan sualdır. Bir ifadəsini hasil şəklində göstərin. Hasilin cəmin hasilə çevirmə düsturundan istifadə eləyərik. Cəmin hasilə çevirmə düsturundan istifadə eləyərik. Verilən ifadə kosinus 38 dərəcə üzərinə gəlsin. Sinus 30 üzərinə gəlsin. Kosinus 18 dərəcədir. Birinci cəmin hasilə çevirmə düsturunu xatırlayaq. Cəmin hasilə çevirmə düsturu belə idi ki, 2 yazırdıq birinci. Bir dəfə bunları toplayıb 2'ye bölürdük bucaqları, bir dəfə də çıxıb 2'ye bölürdük və kosinusda da hər ikisi kosinus idi. Yəni olacaq 2 kosinus alfa plus beta bölü 2 toplasaq 56, 2'ye bölsək 28 vur kosinus alfa minus beta bölü 2 20 bölü 2 10. 2 burada da var 10. Bitti. 2 kosinus 28 kosinus 10 dərəcə. Bu şəkildə yazdıq. Doğru cavab oldu D variantı. Digər sualımıza baxaq. 64 nömrəli sual. 64 nömrəli sual oxşarlıqla əlaqədar olan sualdır. Demək bizə bir üçbucaq verilib. Mən qısaca bir üçbucağı burada təsəvvür edim ki, fikrimiz tam olaraq sizə aydın olsun. Bu bizim üçbucaqdır. Demək ki, uc nöqtələr A'dır, B'dir. Yəni təpə nöqtələr daha doğrusu. Bu da C'dir. Bir dənə də MN keçir buradan. Aydındır, MN. Demək ki, bizə ABC üçbucağında MN'in AC'ye paralel olduğunu deyir. Aydındır, paralel yerləşir. AC'ni 20 verib. Sonra BN'i bizə verib 8. NC'ni 17 verib. Nə istəyir bizdən? MN'i. MN istəyir.
Baxın biz oxşarlıqdan istifadə edirik. 2 dənə üçbucağımız var. Bir bu üçbucaq, bir də böyük üçbucaq. Hər ikisi üçün ortaq olan bir dənə məsələn təpə beta bucağımız var. Oxşarlıqdan çox rahatlıqla istifadə edə bilərik. MN tərəfinin AC tərəfinə olan nisbəti normal qaydada oxşarlığa əsasən MN-in AC tərəfinə olan nisbəti, yəni birbaşa yazıram 20-yə olan nisbəti bərabər olmalı idi. Kiçik üçbucaqda həmən bu beta bucağının bir tərəfində olan 8-in bütöv 8 plus 17 25'e olan nisbəti. Yəni ki, bütöv böyük üçbucaqda. İndi biz buradan rahatlıqla hesablaya bilərik. MN bərabərdir. Vuracaq demək 20-ni 8-ə böləcək 25-ə. Bir də gəlin hesablayaq. İxtisarlar geçsin. 5'e ixtisar gedir, sürətdə qalır. 4, burada 8. 5'e ixtisar gedir 5. Baxın bunu vuranda demək 4, 8, 32. Böləndə eləyir 6,4. Doğru cavab burada A variantı. Davam eləyək digər sual. 65 nömrəli sual. 65 nömrəli sualda deyir prizmanın həcmi 120-dir, hündürlüyü 8-dir. Prizmanın oturacağının sahəsini tapın. Baxın elə birbaşa mən düsturu deyəcəm. Prizmanın həcmi S oturacaq vurulsun H düsturu ilə müəyyən olunurdu. İndi baxın buradan oturacağın sahəsini istəyir. S oturacaq bərabər olmalıdır həcmin hündürlüyə olan nisbətinə. Bu da bərabərdir. Həcmi bizə 120 verib də 120. Hündürlükdə 8 verib. Bölürük. Bu da eləyir 15. Doğru cavab burada A variantı. Digər suala keçid alaq. 66 nömrəli sual. Bu sualda deyir ki, eyni 40 uzunluğu K olan düzbucaqlının perimetrini tapın. Baxın görürsünüz nə qədər sadə sual düşüb. Perimetr 2 vurulsun A plus B'dir də elə birbaşa düstur kimi yazsaq. Elə burada da bu şəkildə yazıb. Yəni ki 2 vur, uzunluq ilə eynin cəmi də söhbət düzbucaqlıqdan getdiyindən. 2 vur 40 plus K. İstəsək vurub açarıq, istəsək belə saxlayarıq. Cavabda da belə saxlayıb. Doğru cavab burada oldu. C variantı. Bu şəkildə. Digər sualımıza baxaq. Digər sual 67 nömrəli sualdır. Burada demək bərabərsizlik verib 17 kiçik bərabər n, o da kiçikdir 23. Bu şərtini ödəyən n natural ədədlərin sayını istəyir. Bu ki çox rahatdır. Sayı tapacağıq da. 23-dən 17-ni çıxarıq uc nöqtələrdən biri daxildə. Bunu nəzərə almalıyıq. 23-dən çıxırıq 17-ni birbaşa cavabı 6 olaraq qeyd edirik. Bitdi. Yəni bu aralıqda bu həlli ödəyən 6 dənə qiymət var. Doğru cavab oldu 6. Qeyd olunub C variantında. Davam edək. 68 nömrəli sual. 68 nömrəli sualda deyir ki, sinifdə 24 şagird var. Bu şagirdlərdən 2 növbətçini neçə müxtəlif üsulla seçmək olar? Baxın, növbətçi seçimi adətən hər hansısa bir zəruri incəlik olmadıqda kombinezonla hesablanır. 24 nəfər var, 2 nəfəri seçirik. Kombinezonun düsturu belə idi də, n faktorial böl, n çıx k faktorial, vur k faktorial. Kombinezon n-dən k olanda. Birbaşa xatırladıqda sizə burada. Baxın, bu şəkildə idi də. N faktorial böl, n çıx k faktorial, vur k faktorial. Bu kombinezonun düsturudur. Onu burada tətbiq eləyəcəyik. Demək, birinci 24 faktorial yazacağıq. 24 faktorial bölünsün 24 çıx 2, 22 faktorial, vur 2 faktorial. Bərabərdir. Faktorial bilirik də 1-ə qədər olan hasildir. Mən 24 vur 23, gətirib 22 faktorialda saxlayıram. Çünki aşağıda da 22 faktorial var. 2 faktorialda 2 vur 1'dir də. Baxın 22 faktoriallar getdi. Burada da bir zaten önəm kəsb etmir bu mənada ki, burada rahatdır. İxtisar olunur. Yəni ki, nəzərə alınmır. Qalır burada 12. 12'də 23'ə vuraq. Bu da eləyir 276. Bitdi. Doğru cavab 276. Bu şəkildə. Sonra digər suala baxaq. 69 nömrəli suala baxaq. Deyir ki, 40% belə bir ifadə verib də 40% bu ifadə olan ədədi tapın. Bunu demək istəyir. Birinci bu ifadəni hesablayaq və burada vurma var. Mən onu dəqiqləşdirmişəm. Ortada vurma var. 2'də 9 vurulsun
Bu 3'də 5'dir də. Bir də qıraqda üzərinə gəlsin 2,5 var. Yəni ki 2'də 5 kimi də yaza bilərik. Hələ ki belə saxlayaq. Bu ikisini vuranda ixtisar gedir 9 ilə 3 qalır burada 3. 3, 5, 15 bölü 2, 7,5. 2,5 ilə toplasaq 10 eləyər. Demək bu ifadəmizin cavabı 10'a bərabər oldu. Yəni bizim bir ədədimiz var, 40% 10'dur. Bir x ədədimiz var, onun 40% bərabər olub 10'a. Həmən bu x ədədini istəyir də çox rahat. X vur 40 bölü 100 bərabər olub 10'a. Buradan həmən ədədi müəyyən edəcəyik. Tənasüb vursaq olacaq 1040 x bərabər olar 25'e. Həqiqətən də 25'in 40%'ni hesablasaq bizə 10'u verəcək. Doğru cavab oldu 25 E variantı. Davam eləyək digər sualla 70 nömrəli suala baxaq. 70 nömrəli sualda deyir, şəkildə verilənlərə görə alfa bucağını tapın. Baxın, biraz diqqətlə baxsaq, fikir verirsinizsə 40 və həmən alfa bucağı ki var, hər ikisi daxilə çəkilmiş bucaqdır və hər ikisi bir qövsə söykənib. Hər ikisi bir qövsə söykənibsə, demək bunların bucaqları eyni olmalıdır. Bitdi. Doğru cavab 40 B variantı. Birbaşa bunu elə keçək. Gəlirik 71'ə. 71 də yenə trigonometriya ilə əlaqədardır və sadədir. Sinus 60'ı verib, sinus 60'da kök 3 bölü 2'ni alır. Çıxılsın kosinus 30. Kosinus 30'da da kök 3 bölü 2'ni alır. Çıxanda 0 eləyir. Doğru cavab Y variantı. Bitdi. Davam eləyək digər sualla. 72 nömrəli sual yenə sadədir. Demək 2'nin üstündə kök 2 vur kök 2 var da. Bunları vuranda 2 eləyir. Yəni 2 üstü 2. Cavab 4 birbaşa. B variantı. Həqiqətən rahat düşüb. Sonra digər sual 73 nömrəli suala baxaq. 73 nömrəli sualda sadə bərabərsizlikdir. Birinci hər tərəfi mənfiyə vururuq. Qoy mənfi işarəsi itsin. Qalır 2x və mənfiyə vuranda yadda saxlayın, işarə tərs fırlanır. Bu şəkildə. Buradan x böyük bərabər mənfi 4 alırıq da. Ən kiçik həll istəyir. Yəni mənfi 4'dən böyüklər, mənfi 4'dən ta müsbət sonsuzluğa qədər bu arada ən kiçik həll mənfi 4'ün özüdür. Doğru cavab oldu D variantı. Davam eləyək digər suala baxaq. 74 nömrəli sual. 74 nömrəli sualda deyir ki, konusun doğranı 10 kök 3'ə bərabər olub, oturacaq müstəvisi ilə 30 dərəcəli bucağı əmələ gətirir. Konusun oturacağının radiusunu tapın. Baxın, birinci bir konus çəkim mən burada. Oturacaq müstəvisi ilə əmələ gələn bucaqdan söhbət gedir. Baxın, mən birinci hündürlüyü çəkim burada. Bu bizim hündürlüyümüz. Düz mərkəzə çəkilib. Və radius ilə bu hissə birləşəndə həmən bucağı yaradır. Baxın, bu hissə radiusdur, R-dir. Bu H-dır. Doğuran da buna deyirlərdi L. Uc nöqtələrdə qeyd eləyək. S, A, K. Burada O olsun. Baxın, bu L doğurandır, H hündürlükdür. Bu R də radiusdur. Və buradakı bucaq da həmişə 90 dərəcə olur. Hündürlük indirilir, 90 dərəcədir. Bu bucağı bizə 30 dərəcə verib. O zaman düzbucaqlı üçbucağa görə deyə bilərik ki, bu bucaq 60 dərəcədir. Sonra konusun doğuranına 10 kök 3 verib. Bura 10 kök 3'dür. Nə istəyir radiusu? Çox rahatlıqla tapa bilərik. Düzbucaqlı üçbucağın qaydasına görə, yəni Pifaqor teoreminin tətbiqinə görə deyə bilərik ki, 30 dərəcənin qarşısında duran tərəf yəni H, hipotenuzun yarısı olmalıdır. 10 kök 3'ün yarısı 5 kök 3. Digər tərəfdən 60'ın qarşısında duran tərəf yəni R, digər katetin kök 3 misli olmalıdır. Yəni H-ın kök 3 misli. H 5 kök 3'dür. Kök 3'ə vuranda eləyir elə 5 vur 3, 15. R bərabərdir 15 olur. Bu şəkildə. Doğru cavab oldu 15. Davam edək 75 nömrəli suala baxaq. 75 nömrəli sualda demək bərabərsizlik verib ən kiçik tam həllini istəyir. Baxın, verilən bərabərsizliyi biraz formaca dəyişdirək. 2 üzəri x plus 3 ki var. Mən bunu yazıram 2 üzəri x vur 2'nin kubu kimi. Yəni 8 kimi. Sonra çıxılsın 6 vur 2 üstü x var. Bir də kiçikdir. Bu 3 üstü x plus 1'i 3 üstü x vur 3 çıx 3 üstü x kimi göstərirəm. Baxın 2 üstü x-i mötərizə xaricinə çıxartsam olacaq 8 çıx 6. Yəni 2 vur 2 üstü x kiçikdir. Buradan da 3 üstü x'i çıxartsam mötərizə xaricinə 3 çıx 1 2 eləyər. Yəni 2 vur 3 üstü x. Baxın ikilər ixtisar olunur. Rahatlıqla görünür. Buradan nəticə nədir? 2 üzəri x kiçikdir 3 üzəri x. 3 üzəri x-ə bölürəm hər iki tərəfi. Olur 2 üzəri x böl 3 üzəri x kiçikdir 1'dən.
İndi biraz diqqətlə baxsaq, baxın, biz bunu bu şəkildə yaza bilərik də 2 böl 3 üzəri x kimi yaza bilərik. Kiçikdir. Biri də mən məsələn 3-də 2 üzəri 0 kimi yaza bilərəm də. 3-də 2 üzəri 0. Əsaslar eynidir. Üst üçün eyni işarəni yazmaq olar. Lakin fikir verək, bizim əsasımız kəsrdir. Kəsri elə bil ki, böyütdükcə, yəni üstünü böyütdükcə qiyməti kiçilir də. Baxın, 2-də 1-in kvadratı 4-də 1 kiçilməyə doğru getdi. O zaman işarə fırlanmalıdır. X böyükdür 0. Bizə bu lazımdır. X böyükdür 0. İndi bu aralıqdakı ən kiçik tam həll. 0-dan böyükləri, yəni müsbətlər içində ən kiçik tam həll 1-dir. Doğru cavab oldu 1. Sonra 76 nömrəli sual. Deyir ki, AB 2 rəqəmli ədədləri üçün kök altında AB natural ədəd olarsa. Demək, AB 2 rəqəmli ədədindən söhbət gedir və bu kökün altından çıxa bilən ədəd olmalıdır. Aydındır. Sonra deyir ki, bunlar sırasından təsadüfən seçilmiş biri 1-2 olacaq. Həmən bunun tək ədəd olması hadisəsinin ehtimalını tapın. Maraqlı sualdır. Baxın, birinci gəlin düşünək də 2 rəqəmlər içərisində tam kök verən ədədlər. 4-ün kvadratından başlayaq da 16, sonra 25'dir, sonra 36'dır, 49'dur, 64'dür, 81'dir. Bitti. Artıq 10 gələndə 100 eləyir, 16'dan geri gedəndə də 9'dur, bir rəqəmlidir, sayılmaz. Ehtimalı istəyir də tək olanların ehtimalı. Birinci ümumi baxaq da, ümumi 9 dənədir, düzdürmü? Üzr istəyirəm, yox. Ümumi 6 dənədir. Tək olanlar hansılardır? Tək olanlar 25'dir, 49'dur, bir də 81, 3 dənə. Ehtimalını istəyir də, ehtimal bərabərdir. Əlverişli hal sayı böl mümkün hal sayı. Əlverişli 3'dür, mümkün 6'dır. İxtisar 2'də 1, cavab 0,5. Bitti. 77 nömrəli suala baxaq. Loqaritma ilə əlaqədar olan sualdır. Demək, verib loqaritma 81 əsasından 8 bölünsün 9 əsasından 32. Gəlin bunu birbaşa elə kəsir kimi yazaq. Loqaritma 9 əsasından 32. Qiymətini tapın deyir. Baxın, nə eləmək olar? Birinci, baxın, bu 81 ki var ya əsasdaya. Mən bunu 9'un kvadratı kimi göstərə bilərəm də. Və bu kvadrat geriyə gedəndə tərs kimi getməlidir. 2'də 1 kimi. Loqaritmin qaydasına görə, xassəsinə görə. 8 də burada durub. Biraz diqqətlə baxsam, görərəm ki, 32 2 üzəri 5'dir də. Loqaritmin xassəsinə görə 5 olduğu kimi bura gedə bilər. Yəni ki, 5 getdi əvvələ. Nə qalır? Biraz diqqətlə baxaq. Yuxarıda burada 8 qalır, düzdürmü? Bir dənə bu 8 də gəlin götürək aradan. Necə götürə bilərik? 8 2'nin kubudur da. 2 üzəri 3 kimi yaza bilərəm. 3 olduğu kimi gedər bura. Vurular 2'də 1'ə. Olacaq 2'də 3. Birbaşa bunu bu şəkildə yazın. 2'də 3. İndi baxın, rahatlıqla görünür loqaritmalar getdi. Qaldı 2'də 3 böl 5. Yəni ki, vur 5'də 1 eləyir 10'da 3. 0,3. Bitti. Doğru cavab 0,3. Davam eləyək. 78 nömrəli suala baxaq. Modulla əlaqədar olan sualdır. Deyir ki, x bərabərdir. Mənfi 0,4 olduqda ifadənin qiymətini tapın. Birinci ifadəni yazaq, 10x kvadrat çıxılsın. Baxın, modulun daxilində olan bir dəyişən var və dəyişənin özü də mənfidir. O zaman biz bunu moduldan çıxaranda qırağına bir mənfi atmalıyıq. Burada da bir mənfi var. Olacaq toplama işarəsi. Ücə moduldan qurtulduq. Bitti. İndi qiyməti gətirib yerinə qoyaq da. Kvadrat demək, mənfi 0,4'ün kvadratı eləyir 0,16 mənfisi ilə 10'a vurulanda müsbət 1,6. Burada demək olacaq çıx 2. Sonra burada olacaq mənfi 0,4 vur 5 çıx 2 üstə gəlsin 3. Bu da 2,6 eləyir. Bitti. Doğru cavab oldu 2,6. Davam eləyək, digər suala baxaq. 79 nömrəli sual. Bu maraqlı sualdır, bir qədər də dərin sualdır. Demək, aralarındakı məsafə 34 kilometr olan A və B məntəqələrindən söhbət gedir. Baxın, A və B məntəqələri çəkirəm. Bu A məntəqəsi olsun, bu B məntəqəsi olsun. Aradakı məsafə 34 kilometr. Aydındır. Sonra deyir ki, bu məntəqələrdən qarşı-qarşıya velosipedçi və piyada yola düşdü. Baxın, fərz eləyək, buradan velosipedçi yola düşür, buradan da piyada yola düşür.
Sonra deyir ki, A'dan hərəkətə başlayan velosipedçinin sürəti piyadanın sürətindən 8 km/saat çoxdur. Gəlin belə eləyək də, biz yazaq da velosipedçi və piyada ayrı-ayrılıqda. Gedəcəkləri yolları da yazarıq, sürətləri də yazarıq. Velosipedçinin sürəti 8 çoxdur da. Baxın, piyadanın sürətinə V desəm, velosipedçinin sürəti V plus 8 olar. 8 çox olduğundan. Sonra deyir velosipedçi A'dan 24 kilometr məsafədə olan C nöqtəsinə, demək A'dan 24 kilometr məsafədə yerləşən bir C nöqtəsi var. Yəni buraya 24 kilometrdir. O zaman deyə bilərik ki, bura 10 kilometrdir. Çünki bütöv 34'dür. Artıq bunu silirəm. Əla. Demək velosipedçi C məntəqəsinə gəlir, aydındır və piyadadan 0.5 saat tez çatır. Aha, demək piyada da eyni nöqtəyə gəlib çatırsa, məsələ bu nöqtə üzərində qurulub. A'dan C'yə qədər olan məsafə velosipedçi üçün 24'dür. Digəri üçün isə 10'dur. Piyada üçün 10'dur. Sürətlər də V və V plus 8'dir. Qalıb zamanlar. Velosipedçi deyir 0.5 saat tez çatır. Bu bilirsiniz nə deməkdir? Bu piyadanın zamanı, bu velosipedçinin zamanı. Velosipedçi 0.5 saat tez çatırsa, yəni ki, piyadanın zamanı daha çoxdur. Yəni ki, piyadanın zamanından velosipedçinin zamanını çıxanda 0.5'i verməlidir bizə. Onu burada tətbiq eləyərik. Ayrı-ayrılıqda zamanları tapaq birinci. Velosipedçinin zamanı tapmaq üçün yolu böləcəyik sürətə. V plus 8. Piyadanın zamanını tapmaq üçün getdiyi yolu böləcəyik sürətinə. Bitdi. İndi bu ikisini çıxanda bizə 0.5'i verməlidir. Gəlin elə birbaşa mən burada bunu yazıb həll edim. T piyada çıx T velosipedçi 0.5. Gətirib yerinə qoyub normal qaydada həll edəcəyik. Demək birincisi 10 bölü V çıxılsın. 24 bölünsün V plus 8 bərabərdir 0.5'e. Normal qaydada ortaq məxrəc gətirəcəyik və yazacağıq. V plus 8 olacaq burada 10 vurulsun V plus 8 çıx 24V bərabərdir 0.5'e. Tənasüb vuraq da, tənasüb vursaq demək olacaq 0.5V kvadratı üzərinə gəlsin 4V, mən birbaşa yazıram. Burada olacaq 10V üzərinə gəlsin 80 çıx 24V. 10 və 24V çıxma var təbii ki birində. Mənfi 14V atsaq bu tərəfə toplanar 18V. 0.5V kvadrat üzərinə gəl 18V çıx 80 bərabərdir 0'a. Baxın, hər iki tərəfi bir dənə 2'yə vuraq. Onlar V kvadrat plus 36V çıx 160 bərabərdir 0'a. Bitdi. İndi normal qaydada bunu həll eləyəcəyik. Ki biz rahatlıqla burada həmən o V-ni, yəni ki bizə lazım olan sürəti tapacaq. Gəlin buradan sürəti tapaq, sürəti tapaq. V təriminə əsaslanaraq da məsələn nəsə düşünmək olar və yaxud diskriminant da eləyə bilərik də, kvadrat tənlik formasındadır. V təriminə görə köklər cəmi mənfi 36 eləməlidir. Hasildə mənfi 160. Biraz diqqətlə baxanda rahat görə bilirik də, yəni bu qiymətləri. Mənfi 40-dan müsbət 4'dür də. Cəm mənfi 36 hasil mənfi 160. Diskriminantla da gedə bilərik. Eyni nəticə olacaq. Tapacağımız şey sürət olduğundan biz müsbət qiymətə baxacaq. Yəni ki 4'ə. V-ni 4 tapırıq. Bizdən nəyi soruşur? Piyadanın sürətini soruşur da. Piyadanın sürətinə də V demişdik. 4 tapmışıq. Cavabımız oldu elə birbaşa 4. Maraqlı sual. Digər sual. 80 nömrəli sual. Deməkdir ki 24 nəfərdən ibarət işçi qrupunda, demək 24 nəfərdən ibarət işçi qrupu var, aydındır. Kişi və qadınlardan söhbət gedir. Baxın, gəlin birbaşa biz qeyd eləyək də. Qadınlar olsun, bunlar kişilər olsun. Birinci, say yazaq. X qədər qadın var, Y qədər kişi var. Yekun nəticədə X plus Y 24 nəfər işçi var. Şərtdə onu deyir. Sonra deyir ki qadınların yaşlarının ədədi ortası 21, kişilərin yaşlarının ədədi ortası 29'dur. Ədədi ortadan söhbət gedir. Demək biz yaşlar cəmini bilməliyik. Yaşlar cəminə gəlin bir A deyim bunlar üçün, qadınlar üçün, kişilər üçün bir B deyim. O zaman ədədi orta hesablasaq, yəni qadınlar üçün ədədi orta bərabərdir. Demək birbaşa belə yazıram.
Yaşlar cəmi bölünsün saydı da A bölü X bərabərdir. Bunu bizə neçə vermişdi? 21. Digər tərəfdən kişilər üçün biz ədədi orta tapa bilərik də. Kişilər üçün ədədi orta bərabərdir. Kişilərin yaşları cəmi B-dir, sayılar Y-dir. Bunu da bizə 29 verib. Bitdimi? Bitmədi. Sonra ümumi işçi heyəti üçün ədədi orta verib. Yazıram bura ümumi ədədi orta bərabərdir. Ümumi yaşlar toplanacaqdır. Yəni A plus B bölünsün ümumi say X plus Y. Bunu da bizə 26 verib. Bitdi. Bunları hesablayıb bir əlaqə tapacaq. Gətirib burada yerinə qoyarıq. Birinci buradan gəldiyimiz nəticə budur ki, A bərabərdir 21X-dir. Buradan gəldiyimiz nəticə budur ki, tənasüb əsasında B bərabərdir 29Y. Buradan da tənasüb vursaq, birinci mən burada qıraqda hesablayayım. 26X üstə gəl 26Y bərabərdir. A 21X idi, B də 29Y-də birbaşa yerinə qoyuram. Digər tərəfə sürüşdürsəm demək 5X bərabər olar 3Y-a. Bu tip məqamlarda həmişə X bərabərdir 3K, Y da bərabərdir 5K deyilməlidir. Demək buradan gəldiyimiz nəticə budur ki, X 3K'dır, Y da 5K'dır. 3K, Y da 5K. Əla. Artıq mən bunu burada silirəm. İndi biraz diqqətlə baxsaq görürük ki, şərtdə əvvəldə bizə X plus Y vermişdi də 24. Gətirib yerinə qoyaq. 3K, 5K cəm 8K. 8K bərabərdir 24-ə. Buradan K bərabərdir 3-ə. K 3-dür ya, hələ cavab deyil K. Qrupda neçə nəfər kişi var deyir. Baxın, kişilərin sayına biz demişik Y-ı tapmalıyıq. Y da 5K şəklindədir. 5 vur 3, cavabımız oldu 15. Demək qrupda 15 dənə kişi var. Doğru cavab oldu 15. 81 nömrəli suala baxaq. 81 nömrəli sualda demək bizə bir qrafik verilib. Baxın, qoy mən bu qrafiki çəkim burada. Şəklimizi çəkdik. Bu şəkildə daha tez olsun deyən elə hazır şəkli buradadır. İndi verilənləri qeyd eləyək də. Fx funksiyasıdır, bu məlum məsələdir. Ax kvadrat plus bx plus c şəklindədir. Sonra co-nu 5 verir. Baxın, co 5-dirsə, biz birbaşa bu nöqtənin koordinatını bilə bilərik də. Bu nöqtənin koordinatı 5-dir. Çünki 0-dan 5-ə qədər olan məsafə 5 eləyir. Birbaşa bura 5-dir. Sonra başqa nə verib? BO 25AO-dur. Baxın, bura bir x desək, bu digərinin 25 misli olmalıdır. Sonra bir düzbucaqlı üçbucaq da verib bizə, bəllidir. Təpə nöqtənin demək absisini istəyir də, düzdürmü? Bəli. Yəni ki, x0-ı başqa sözlə bəzən m də yazırlar. Mənfi b bölü 2a ilə göstərilir deyə ondan söhbət gedir. İndi burada o cür taparıq ya yox, hələ orasına qalıb. İndi baxın, bu məsafəni 5 vermişdi. Bu 5 koordinatıdır həm də. Düzbucaqlı üçbucaq yaranıb. Metrik münasibətə görə biz deyə bilərik ki, bu hündürlük də çəkilib də bura, məlum məsələdir. 90 dərəcədir bu. Düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş hündürlüyü ilə bağlı bir qayda var idi. Hündürlüyün kvadratı bərabər idi ayırdığı parçaların hasilinə. X vur 25x. Buradan x kvadrat 1 tapılır. Qanunda plus minus 1 olmalıdır əslində. Məsafəyə baxırıq. Onun üçün 1 olacaq. Sadəcə 1. X-i 1 tapdıq. Demək, bura 1-dir, bura 25-dir. Baxın, bura 1-dirsə əgər, demək bu nöqtə mənfi bir koordinatıdır. Çünki 0-dan mənfi 1-ə qədər olan məsafə 1-dir. Bu məsafə də 25-dir. Niyə? Məsafə 25-dirsə, bu koordinat da 25 olmalıdır. 25-dir. Əla. Sonra bu koordinata baxaq. Bu koordinat da 25-dir də. Çünki məsafə 25 idi. 0-dan 25-ə qədər olan məsafə. Niyə burada mənfi oldu? Çünki x oxunun mənfi tərəfindədir. Burada isə x oxunun müsbət tərəfindədir. İndi bu 5-i də silim, ancaq koordinatlar qalsın. Parabolanın təpə nöqtəsinin x-i soruşulur. Baxın, düsturla getmək hələ ki lazım deyil. Parabolanın təpə nöqtəsi deyəndə, ümumiyyətlə təpə deyəndə orta olmalıdır da. Mən bu təpə nöqtəni x oxu boyunca gətirsəm, yəni x oxuna düşən hissəsi budur, x0. Burada yerləşir. Y-a düşən hissəsi buradır, işim yoxdur. Mən bu x0-ı x oxuna qədər çəkirəmsə,
və bu parabolanın təpə nöqtəsidirsə, x0 o zaman tən ortada yerləşməlidir. Bitdi, tən ortada yerləşməlidir. Bu məsafənin tən ortasında yerləşməlidir. Bu məsafə nə qədərdir? Ədəd oxunda iki nöqtə arasındakı məsafədən gedəcəyik. -1 ilə 25 arasındakı məsafə 26-dır. Yarısı 13 eləyir. Elə bəziləri dərhal deyir, müəllim bu 13 koordinatıdır. Tələsməyin. 13 məsafədir tən orta üçün. 13, 13. Koordinat isə olacaq burada 12. Niyə 12? Çünki -1-dən 12-yə qədər olan məsafə -1 çıx 12 modul daxilində 13'ü verir. 25 ilə 12 olan məsafə 13. Bizim o tapdığımız məsafə idi. İndi o məsafəni ifadə edən ortada duran koordinat x0'dır, təpə nöqtəni x-idir və 12 olaraq tapdıq. Birbaşa elə şəkil üzərində. Çox rahatlıqla. Doğru cavab oldu 12. Keçid alaq digər suala. 82 nömrəli sualda deyir ki, alfa və beta uyğun tərəfləri paralel olan müxtəlif adlı bucaqlardır. Əla. Birinci gəlin xatırlayaq, uyğun tərəfləri paralel olan bucaqlar haqqında nə xassə var idi? İki xassə var idi. Əgər eyni adlı olsalar bir-birinə bərabərdirlər deməkdir. Müxtəlif adlı olsalar dərəcə ölçüləri cəmi 180-dir. Alfa ilə beta müxtəlif adlıdırlar. Demək bunların dərəcə ölçüləri cəmi 180 olmalıdır. Gəl yazaq. Alfa plus beta bərabərdir 180 dərəcəyə. Sonra gamma ilə fi eyni adlı bucaqlardır deyir. Uyğun tərəfləri paralel olan bucaqlar içində. Eyni adlı bucaqlar da bir-birinə bərabər olmalıdır. Gamma ilə fi eynidir. İndi bu iki qeyd əsasında davam eləyək. Deyir ki, gammanın dərəcə ölçüsü alfanın dərəcə ölçüsündən 20% azdır. Gammanın dərəcə ölçüsü alfadan 20% azdır. Gamma bərabərdir alfa çıx alfanın 20%. Vur 20 bölü 100. Bu cür gedəcək. Bu 0,2 eləyir. Elə çıxanda birbaşa 0,8 eləyir. Birbaşa yazaq. Elə qeyd kimi. Alfa bərabərdir 0,8. Üzr istəyirəm. Gamma bərabərdir 0,8 alfa. Sonra deyir, fi'nin dərəcə ölçüsü betadan 20% çoxdur. Beta'nın üstünə gəlməliyəm. Beta'nın 20%'ni. Vur 20 bölü 100. Demək burada 0,2 toplamda 1,2 beta eləyir. 1,2 beta. Sonra nə deyir bizə? Alfa və beta'nın hər birinin dərəcə ölçüsünü tapın. Baxın, gamma ilə fi eyni adlı bucaqdır, düzdürmü? Bir-birinə bərabərdirlər. Bir-birinə bərabər götürəcək öz yerində. Və buradan da bir qeydimizi özümüz üçün xatırlayaq. Alfa ilə beta'nın cəmi 180-dirsə, birini digəri ilə ifadə edə bilərik. Alfanı məsələn 180 çıx beta. İndi bunlar ikisi də eynidirsə, bir-birinə bərabər götürürəm. 1,2 beta'ya. Hər iki tərəfi 10'a vururam ki, bu kəsir halından çıxsın. 8 vur. Alfanın yerinə də 180 çıx beta yazacağım. Bərabərdir 12 beta da burada durub. Hesablayaq. Demək, vursaq birinci. Bu olacaq 80. Demək, 80 olana hesablasaq bu olacaq demək 800, 8, 8, 64, 1440 eləyir. 1440 dərəcə çıxılsın 8 beta bərabərdir 12 beta'ya. Buradan birbaşa 20 beta bərabərdir 1440'a. Beta'nı tapsaq eləyər 72 dərəcə. Beta 72'dir. Bizə lazımdır alfa. İkisinin fərqi 180 idi də. Alfa bərabərdir 180 çıx 72. Alfa bərabərdir 108 dərəcə. Bitdi. Bu da oldu 108 dərəcə. 108 və 72. Davam eləyək, digər suala baxaq. 83. ABC üçbucağından söhbət gedir. Düzbucaqlı üçbucaqda təbii ki, orada nəzərimə çarpdı. Dərhal orada bucağı 90 verib birini. C bucağını 90 verib, düzbucaqlı üçbucaqdır. C olsun, A olsun, B olsun. Sonra demək, AD tənbölənindən bəhs edir. Demək, AD tənböləni çəkilməlidir. Bu olsun tənbölən. AB-ni 8,5 verib. CD-ni də 2,4 verib. ABD üçbucağının sahəsini, bu üçbucağın sahəsini istəyir. S bərabərdir sualı. Maraqlı sualdır. Və bu da təbii ki, tənböləndir. Bunu da nəzərimizdə saxlayaq. Birinci sahəni tapa bilmək üçün tərəf və hündürlüyü bilməliyik ki, sahə üçbucaqda xatırlayaq da
2'də 1 AH şəklində idi də. Məsələn, A vur HA, A'ya çəkilən hündürlük. Bax, bundan istifadə edəcəyik. Nəzərimizdə saxlayaq. İndi dönüş edirik bura. Burada nə eləmək olar? Tərəfləri tapmaq üçün müxtəlif addımlar atmaq olar. Mən gərək bu tərəfi də bilim, bu tərəfi də bilim. Bura x deyirəm, bura y. Tənbölənin xassəsini tətbiq eləsəm, tənbölənin xassəsinə görə 2,4-ün y-ə olan nisbəti bərabər olmalıdır x-ın 8,5 olan nisbətinə. Bitdi. Tənasüb vursam, burada mən x-i 40 tapıram demək. 2, 8, 20,4 eləyir də. 20,4. Buradan x-i 40 nəticəsinə gəldim. Yaxşı. Bundan sonra nə eləyə bilərəm? Bundan sonra başqa bir şey eləyə bilmirəm. Sahəyə keçid eləmək məcburiyyətindəyəm. Bu fiqurun sahəsini tapmaq üçün məsələn, ya bu hündürlüyə baxmalıyam, bu birinci hündürlük. Bunu tapmaq çox çətindir. Digər hündürlük də budur da, xaricə düşür. Üçbucaqda belə şey olur da, hündürlüklərdən biri xaricə düşə bilir bəzən. Hətta ikisi də bəzən. Xaricə düşür bu hündürlük, amma eyni hündürlükdür. Aha, biraz diqqət yönəltsəm görərəm ki, mənim A təpəmdən çəkilən hündürlüyüm y-dır. Hündürlüyün çəkildiyi tərəfdə x-dır. O zaman mən sahəni hesablaya bilərəm də. Sahə 2'də 1 AHA deyildi. Oradan tapacağım. Bir daha təkrar edirəm. Biraz şəkli tam tutmaq lazımdır. Mən bunu bir anlıq silirəm. Baxın. Fərz eləyək, baxın, bu hündürlük olsun. Bu da x tərəfi olsun da bilirəm. Baxın, mən qırıq-qırıq xətlərlə birləşdirirəm. Hündürlük xaricə düşür. Əgər mən bu hündürlüyü bütövünə vursam, bəli, böyük üçbucağın sahəsini tapmış olaram. Amma mən bu hündürlüyü kiçiyinə vursam, yəni bu kiçik tərəfə, kiçik üçbucağın, yəni bunun sahəsini tapmış olaram. Buradan gəlir. Aha, o zaman mən elə birbaşa sahə düsturunu tətbiq eləyəcəm. Gəlin tətbiq eləyək. S bərabər olacaq 2'də 1. A vur HA da elə bil ki, bizim A x-dır. HA da yəni y-dır da bərabərdir. 2'də 1. Bu da 20,4 verilmişdi. Bayaq tapmışdıq. 2'ye bölsək cavab 10,2 olacaq. Bitdi. Doğru cavab 10,2. Davam eləyək 84 nömrəli suala baxaq. Demək, bu sualda bir A ifadəsi var. Daha doğrusu koordinatdır. Bu sualda demək A nöqtəsi və B nöqtəsi var. Yazaq burada. A'nın koordinatları k kvadratı çıx 4k eyni zamanda k kvadratı şəklindədir. B'nin koordinatları 12 çıx 4k bir də 32 çıx 12k şəklindədir. Nə deyir bizə? Bu nöqtələrini birləşdirən parçanın orta nöqtəsinin absis oxunun mənfi hissəsi üzərində olduğunu bilirik. K'nı tapın. Maraqlıdır. Demək, bu nöqtələri birləşdirən bir parça var da. Baxın, yəni ki, bu. A nöqtəsi, B nöqtəsi. Birləşdirən parça budur. Bu parçanın orta nöqtəsindən söhbət gedir. Mən birbaşa elə deyəcəm sizə. Parçanın orta nöqtəsinin koordinatlarını tapmaq olur da. Məsələn, orta nöqtəyə bir C adı verək. Koordinatları tapmaq üçün koordinatları toplayıb 2'yə bölərik. Təbii ki, uyğun koordinatları. Baxın, x ilə x-i toplaya bilərəm. Toplasam k kvadrat olacaq. Demək, çıx 8k plus 12. Bunu 2'yə bölsəm mənə x koordinatını verir. Orta nöqtə üçün, parçanın ortası üçün. Digər y-ları toplasam olacaq k kvadrat çıx 12k plus 32 bölü 2. Əla, bu orta nöqtəni tapmışam. İndi şərtə baxsaq, şərtdə nə verilib? Deyir, bu orta nöqtə x-in mənfi hissəsinin üzərində yerləşir. Bir var mənfi hissədə yerləşir desin. Bir də var mənfi hissənin üzərində yerləşir. Üzərində yerləşir budur ki, bunun y-ı 0'dır, bitdi. Bir koordinat ox üzərində yerləşirsə, o birisindəki qiyməti 0'dır. Bax, buna 0 deyəcəyik. Digərində nəzərə alarıq təbii ki. Digəri də kiçikdir 0 olmalıdır ki, x-in mənfi hissəsində olduğu bilinsin. Yəni, x koordinatı mənfi olmalıdır, digəri də 0 olmalıdır. Bax, bu kiçikdir 0 olmalıdır, digəri də ümumiyyətlə 0'a getməlidir. 2 dənə halımız var. Birbaşa yazıram. K kvadrat çıx 8k plus 12 bölü 2. Kiçikdir 0 olmalıdır. Digəri də birbaşa 0'a bərabər olmalıdır. Baxın, digərini 0'a bərabər eləyəndə zaten tənasüb vuranda 2 orada itir. Qalır k kvadrat çıx 12k plus 32 bərabərdir 0.
Çevrilmiş kvadrat tənlik halında da Viet teoreminə görə kökləri tapa bilərik. Demək, köklər cəmi 12, hasili 32. 8 ilə 4-dür də. 4 və 8. Əla. Bu ikisini də aparıb burada yerinə qoyarıq. Biri ola bilsin bunu müsbət eləsə cavab kimi götürməyəcəyik. 4'ü aparıb yerinə qoyum. 4'ün kvadratı olacaq 16, 4 8'in 32 plus 12. Bu mənfi elədi, ödədi bunu. 4 ödəyir. 8'i yoxlayaq. 8'in kvadratı 64 eləyir. 8, 8, 64 plus 12. Aha, burada cavab müsbət çıxır. Amma şərtdə deyir mənfi hissədə kəsir. Mənfi olmalıdır. Onun üçün 8'i cavab kimi götürməyəcəyik. 8'i siləndən sonra cavab 4 kimi qalır. Doğru cavab olur 4. Bir daha üstündən vurgulayıram ki, başa düşək. X oxunun mənfi hissəsinin üzərindədirsə, bunun x-i mənfidir, amma y-i sıfırdır. Bunu tətbiq etdik. Digər sual. 85 nömrəli suala baxsaq, Eyler-Venn diaqramı verib, deyir A və B çoxluqlarının elementlərin sayı verilmişdir. Aydındır. Sonra birinci verilənimizə baxaq. Demək, kəsişmədəki elementlərin sayı B çıx A-dan, yəni sayı olaraq çoxdur. Yəni ki, 3x plus 4 böyük olmalıdır 19 çıx 2x-dan. Bu birinci verilən. Sonra nə deyir? Başqa verilən yazılmayıb. Deyir ki, x-in natural qiymətləri üçün en az çıx B-ni ala biləcəyi ən kiçik və ən böyük qiymətlərin cəmini tapın. Soruşulan ifadəni də burada yazaq da. En az çıx B, yəni 2x plus 5. Baxın, bunun ən böyük və ən kiçik qiymətlərinə mən baxacağım. Cəm olaraq da təbii ki, ən kiçik qiymət üzərinə gəl ən böyük qiymət. Baxın, bu soruşulur. Baxın, bu hissəni isə mən boş saxlamışım. Burada bir qeyd yazacağım. Bu qeyd nədən ibarətdir? Baxın, həmişə çalışaq biraz diqqətli təhlil eləyək məsələləri. Baxın, burada elementlərin sayı verilib. Fikir verirsinizsə, bu B-də 19 çıx 2x var. Bu elementlərin sayıdır və x natural ədəddir. Bu sayda naturaldır. Yəni ki, mənfi olmamalıdır. Bunu bir qeyd kimi yazmalıyıq. 19 çıx 2x böyükdür 0. Buradan nəticə olaraq alırıq x kiçikdir 9,5. İndi yuxarıdakı ifadəni həll etsək, 2x atıram bu tərəfə olur 5x böyükdür. Demək 15. Buradan da x böyüdür 3 alıram. X demək 3'dən böyük qiymət alır. Eyni zamanda 9 onda 5'ə qədər almalıdır. Bu arada soruşulan ifadənin ən böyük və ən kiçik qiymətini tapa bilərəm. Ən kiçik qiymətini tapmaq üçün ən kiçik qiyməti 4'ü qoyacağım. Çünki 3'ü almır. 4'ü qoysam olacaq 8 plus 5 13. Burada da 9'u qoysam ən böyük qiymət olaraq olacaq 18 plus 5 23. İkisini cəmləsəm ki, cəm istəyir. Bu da 36 eləyəcək. Bitdi. Cavab 36. Beləliklə videomuzun sonuna gəldik. Sizlərə uğurlar arzu edirik.